Salam, bugün ben kartof kotleti pişireceğim. Bunun için götürmüşüm 4 tane bile kartofu. Önceden pişirmişim ve kabuğunu soymuşum ve indi bunu ben kartof ezenle bile ezeceğim. Kartofu ezdim. Şimdi bura bir tane yumurta əlavə edib karıştırıram. Buraya yarım orta baş soğan doğramışam balaca balaca bunu. Duz. Hardasa bir çay kaşığı istiyot əlavə edirəm ve bir xörək kaşığı kadar da un əlavə edib bunu yaxşı-yaxşı karıştırırıq. İşliyimiz hazırdır. Qaba un əlavə etmişəm. Əlimizi yaş eləyirik ve bu işlikdən belə bu şəkildə götürürük ve katlet formasında belə hazırlayırıq. Una salırıq. Unlayıb belə bu şəkil verib belə taxtanın üzərinə yığırıq. Hardasa 8 katlet alındı. Mən indi bunu qızmar duru yağında o yüz bu yüz qızardacağam. Gördüyünüz kimi katletləri düzmüşəm tavaya. İndi hər iki üzünü qızardacağam. Gördüyünüz kimi katletlər iki yüzünü də qızartdım. Hazırdır, nuş olsun. Əgər videom xoşunuza gəldisə kanalıma abunə olmağı unutmayın.